Sizi getirmişim Quba, Şahdağ, Pruska, Veska. Ay dədə, ay mama, Qədir atalığı mən dəvət eləmişəm. Ola bilər ki, Qədir ata indi kasıflıyım. Amma onun məni kimi dağmoyda kürəkəni var. Mənə mə? Sən dağmoydasan? Bugün kızımın ad günüdür. Ola bilsin müdürü də gəldi. Sizin telefon almışam, buyurun. Aa, çox sağ ol, necə çəkdin? Nə də var? Pulum az oldu. İlkin ödənişi verdim, götürdüm. Bu da kreditli aylıq 24 ay. Qılı, bundan sonra bu hızlıqlara bu ilə geyicik. Ay, buyurun. Qapıyı bağlı içəri də peç yanır. Ola yolda gələndə, 200 dəfə mənə yaxınlaşır ki, bu maşını bizə verə bilərsən. Kilo çəkək maşını. Kilo 50 manatdan partladı. Mən də verdim. De, nə oldu? Araya içəm, maşını çəkdilər. Axıda maşını partladılar da. Biri litrlik, biri 750'lik, biri də yarım. Yarım da yox, o çubuş. Bax, dünən Baksim pasportuna görə gəldilər mənim kafemi cərimələdilər. Pasportu görüm, Hamlet. Papa gidi çayda oturacaq, sən çöldə. Mən Hamlet, heç vaxt çöldə oturmaram. Heç vaxt. Sağ ol, sağ ol, sağ ol. Ay can, ay can. Bir dən ustola bax, bir dən yiyib içməyə bax. Buğlama yeni vaxtda, bu şənbə saat 20.50-də Space-də. Baş sponsor Berg Glukoza. Rəng qatan sponsor Panda Boya. Sponsorlar Belaçka Tumları, Şahtağ Quba, Truskavets, Brobers Group, Çotkaya, Top Oil Petrol.